Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. 2024-cü ilin aprelində metahassas insanlara zərər verə biləcək 4 maqnit qasırğası gözlənilir. Global Net xəbər verir ki, mütəxəssislər bir ay ərzində 4 qasırğanın olacağını proqnozlaşdırırlar, onlardan biri güclü olacaq. Aprelin 3-dən 5 günə kimi ilk geomaqnit qasırğası gözlənilir və güclü olmayacaq. Sonra növbəti zəif maqnit qasırğası ayın 10-lu və 11-i üçün proqnozlaşdırılır. Aprelin 19-dan 22-dək uzun və eyni zamanda güclü maqnit qasırğası gözlənilir. Günəşin aktivliyi artacaq, ayın sonuncu yüksək günəş aktivliyi 29 və 30-da baş verəcək. Bu fırtına zəif olacaq, qeyd edək ki, bu fırtına proqnozları qeyri-dəqiq və zamanla dəyişə bilər.